Azərbaycan şəxsiyyətinə salam. Avro 2020 başladı. Və düz dünənki oyundan danışmaq istəmirəm. Təəssüf, əhvalım korlandı. Amma bu demək deyil ki, biz hələ bundan sonra çox maraqlı oyunların şahidi olmayacaq. Əksinə, elə bugündən etibarən əla oyunlar başlayır. Və Bakının özündə də keçiriləcək oyunların aqibəti barəsində danışmaq həddən artıq tezdir. Amma etiraf eləmək lazımdır ki, Bakı özü güclü oyunlara ev sahibliyi eləyir. Ümumiyyətlə, Avro 2020 barəsində danışmaq istəyirəm və Bakının alını çəkmişlə yaddan çıxarmaq lazımdır ki, Bakının ətrafında da bir sıra qüvvələr hansı anti-Bakı təbliğatına əl atmaq niyyətini güdürdü. Futbol şəhərçisi Asif Bağırov Real intervidadır. Asif, hər vaxtın xeyir, xoş gəlmişsin. Salam, xoş gününüz oldu. Aramızda heç vaxt belə bir uzun, böyük məsafə olmayıb, amma hər halda. Təəssüf məsafəyə görə? Bəli. Amma hər halda bugün axşam saat 11-də məsafə aramızda çox az olacaq. Hə, inşallah Peterburqda baş tutacaq rəsmi ev sahibi Belçika və Rusiya yığma komandalarının oyununu biz ikimiz ictimai televiziyanın efirində şərhləyəcəyik. Buyurub baxa bilərlər, tamaşaçılar, azarkeşlər. Avropa 2020, 2K20 də deyə bilər, 2020 də deyə bilər. Hər halda başladı dünənki oyun və söhbət oyunu şərh eləmirik. Türkiyə, İtaliya oyunu hər halda gördük. Amma ümumilikdə istər açılış, istərsə də birinci oyun, ümumilikdə hansı ab-havanı sənin üçün yaratdı? Sırf açılış mərasiminə baxmadım, oyuna baxdım. Nəticə gözlənilən idi. Razılaşaq ki, həm funksional, həm taktiki, texniki, fiziki baxımdan İtaliya yığma komandası, həm dünya ölkələri reyting sıralamasında da rəqibdən birbaş hündürdü. Ona görə bu nəticə gözlənilirdi. Amma söhbət gedir hesabdan. Hesab Türkiyə yığma komandası üçün daha yaxşı ola bilərdi və olmalı idi. Təəssüf ki, bu baş tutmadı. Türkiyə millisi 4-1-4-1 skemi ilə meydana çıxmışdı və yarım müdafiə xəttində rəqibin itib paslaşmasının qarşısını almaq lazım idi. Əsas ümid vardı orada Hakan Çalxanoğluna və top ələ keçirilərindən sonra güclü, qüvvətli, sürətli cinah keçidləri. Bunların heç birini görmədik. Əvvəzində, düzdür, birinci hissənin ilk 40 dəqiqəsi ərzində rəqibin hücumunun qarşısını alırdılar. Rəqib Türkiyə yığma komandasının qapısına yaxınlaşmağa belə imkan tapamırdı, amma uzaqdan zərbə vururdular. 40-cı dəqiqədən sonra artıq biz İtaliyanın dişini gördük. Başa düşdük ki, İtaliya yığma komandası canavardır. Hə, artıq bu vəziyyətlə barışmayacaq və Türkiyə yığma komandası fasilə kimi dözməli idi və son 5 dəqiqəni dözdü. Düzdür, bir şansı oldu türklərin, amma həmin vəziyyətdə də cərimə meydançasında Burak Yılmaz yerə yıxıldı penalti ümidiylə. Penalti sözsüz ki, olmadı, amma hakim hələ bəxtdən ola sarı vərəq də simulyasiya görə vermədi. Hər şey ikinci hissədə həll olundu. Bəli, demək olar ki, avtogolu olmasaydı, olardı, nə olardı bilinmir. Üçüncü qollu qapçı səhv ötürmə etməsəydi nə olacaqdı, amma gəl fikir verək ki, İtaliya yığma komandası rəqibdən bir baş üstün idi və bunu qəbul etmək lazım idi. Əgər sən rəqibdən zəifsənsə, bu zəifliyi nəyin hesabına aradan qaldırmalısan, daha çox qaçmalısan. Əgər total olaraq İtaliya yığma komandası topa sahib olursa və o üst-üstə komanda hesabında 100-105 km qaçırsa, sən ondan ən azı komanda olaraq 10 km artıq qaçmalısan ki, bunu çatışmazlığı aradan qaldıra biləsən. Bunu edə bilmədi Türkiyə yığma komandası və nəticə göz qabağındadır hesabda. 11 şəhərdə çempionatın oyunları keçirilməlidir. Mən bir qədər belə məqamlarda aklimatizasiya, iqlimə, şəraitə uyğunlaşmanı həmişə gözümün qabağına gətirəm. Necə fikirləşirsən? Məhz komandaların bir şəhərdən o biri şəhərə daim, ələ xüsus da o komandaların ki, hansısa ki, finala doğru gedirlər. O tip komandaların oyununda bu hansısa bir mənfi cəhətlərini göstərə bilər, yoxsa necə? Onsuz da bir ölkədə keçirilsə belə, bir şəhərdə heç vaxt keçirilmirdi. Yer dəyişmələr olurdu. Komanda bir oyun burada oynayıb, təyyarə minib, uçurdu başqa şəhərə. Sadəcə olaraq, indi bu yarışların keçirilməsi coğrafiyası böyüyüb. Dumanlı Albiondan tutmuş Bakıya qədər birbaşa neçə min kilometrdir. Bu qədər uçuş etmək hər komandanın işi deyil. Amma sadəcə olaraq, əgər gücü, balansı vaxtında
və bütün futbolçular arasında bölüşdə bilsə baş məşqçi, mənim ya ki, boş şeydir. Düzdür, UEFA'nın prezidenti etiraf edir ki, yaxın gələcəkdə bundan sonra Avropa çempionatlarının belə formatda keçirilməsi nəzərdə tutulmayıb. Yəqin hansısa bir ciddi problemlərlə rastlaşıblar ki, hələ biruzə vermirlər. Amma başqa bir problemi də yaddan çıxarmaq lazımdır. Düzdür, Bakı böyük turnirlərə ev sahibliyi eləməyə artıq çox gözəlir. Yəni, və fenomendir bu. Digər tərəfdən 11 şəhər arasında populyarlığına görə Bakı 3-cü yerdədir. Çox maraqlı gəlir turistlərə və ələxüsus ki, sərhədlər açıq olduğundan Avropadan turistlər Bakıya gələ bilirlər. Plus, bütün bunların müqabilində bir sıra şəxslərin, söhbət istər jurnalist, əsas iki jurnalistdən gedir ki, onlar məhz Bakıya akreditasiya ala bilmədiklərindən Azərbaycana Bakıya qarşı çox ciddi kampaniya başlayıblar. Cəhənnəmək. Danış, nə olsun? Biz yarışların keçirilməsində belə bir bənd var ki, təşkilatçı şəhərlərdən hər hansısa birinin yox deməsi həmin jurnalistin akreditasiyasının UEFA tərəfindən verilməməsi deməkdir. Azərbaycan da elə konkret Nobil Arustamyanla bağlı öz fikrini bildirmişdi. Səbəb isə bunun nə dinindən, cinsindən, irqindən, sosial mənşəyindən və yaxud nədən asılı olmağından deyil. Nə olsun ki, bu adam bizimlə düşmən olan millət nümayəndəsidir. Sadəcə olaraq söhbət ondan gəlir ki, Azərbaycanın ərazilərinə, Azərbaycanın icazəsi olmadan daxil olan bir şəxs də özdə Ermənistan tərəfindən işğalda olmuş bir əraziyə. Bir neçə şəxs olub əvvəllər bununla bağlı və düşüb Xarici İşlər Nazirliyinin qara siyahısında. Və hətta elə bir adamlar olub ki, sonradan öz səhvlərini etiraf edib və müraciət edib və Azərbaycan tərəfi buna müsbət yanaşır və bu qadağanı, vetonu yığışdırıb. Amma bu Nobil Arustamyan hansı qələt elədiyinə bağlı heç bir üzrdə bulunmayıb və ona görə də Azərbaycan tərəfin buna yox deməməyini mən normal qarşılayıram. Və sənə gəlir ki, hətta bu Azərbaycanın imicinə xələl gətirir. Əlbəttə yox. Əlbəttə yox. Mənə gəlir ki, sadəcə olaraq Nobil Arustamyanın sonradan akreditasiya verilməsinin bir variantı var ki, akreditasiya verilir, amma bir şərtlə ki, o haqda ümumiyyətlə fikirləşməyəcəksən ki, Azərbaycana gedəcəksən. Ortaq məqrəz bu olub yəqin ki. Hər bir halda qapı bağlıdır. Bəli, sözsüz. Akreditasiya verilmiş ki, viza verilməyəcək. Buyurun. Bugündən etibarən güclü start bugündən başlayır da, hər halda 3 oyun, 3 oyun ardıcıl olaraq gedəcək və məhz Bakının özündə də düz deyə, bəlkə də bir kənardan baxanda, hə, Wales, İsveçrə, kiməsə zəif komandalar kimi görsənədir. 6000 tamaşaçı cəmi hələli mən işləyimə qədər bilet satılıb. Amma bu həqiqətən o deməkdir ki, Bakıda keçirilən oyunlar, komandalar zəifdir. Yox, deməzdim. Sadəcə olaraq artıq söhbət ondan gedir ki, qrup mərhələsinin sonundan sonra Bakıya 4-də 1 finalda gələ biləcək, güclü komanda bilinəcək. Ona görə bu oyunların nəticəsindən çox şey asılı olacaq. Türkiyənin şansı var hələ də. Bütün komandaların şansı var ehtimallar nəzəriyyəsinə görə. Hətta bu ehtimallar nəzəriyyəsinə görə Türkiyə yığma komandası 0-3 hesabı ilə məğlub olsa belə, növbəti mərhələyə çıxmaq şansları heç də az deyil. Bugünkü oyunda, yəni söhbət US-İsveç oyunda heçsə olarsa, Türkiyə yığma komandasının şansı kotirovkası ilə biraz da qalxacaq. Çempionat öncəsi düzdür, bir sıra yenilər də oldu, istər bu əllə oyuna aid idi və yaxud offside-a aid olan məqamlar da var idi orada. Bütün bunların hamısı və plus həmin o VAR sistemi, VAR sisteminin varlığı, bilmirəm də vəziyyəti nə dərəcədə güngürləşdirir, yağırlaşdırır, demək mümkündür. Amma məhz bütün bu yeniliklərin hamısını üst-üstə gəlsək, biz gözəl futbol görə biləcəyik, yoxsa yenə də konkret olaraq klubların, niyə görə bunu deyirəm, klubların öyrəşdiyi biznes futbolunun şahidi ola bilərik ki, biz elə oynayaq ki, konkret olaraq qazandığımızı qazanaq. Yox, onsuz da yığmalar qazandığını qazanacaq. Hər bir milli federasiya, söhbət 24 federasiyadan gedir, səhv verməcəsə final mərhələsinə çıxdığı üçün artıq 9 milyondan çox pul qazanır iştirakə görə. Qələbə filan qədər. Mənə gəlir ki, finala çıxmaq və kuboku baş üzərinə qaldırmaq rahat bir 60-70 milyon civarında məbləği yəyib çıxadır, dəqiq bilmirəm. Bu artıq biznes, sözsüz.
Amma digər tərəfdən həmin biznes də odur ki, bayaq dedin ki, UEFA prezidenti Şeferin deyib ki, bu tip təşkilatı yəqin bir daha olmayacaq. Amma rusların bir atalar məsəli var, onu Azərbaycan dilində tərcümə edəndə belə çıxır ki, musiqini pulu ödəyən adam sifariş verir. Sponsor güclü pul versə, niyə də yox? Razılaşaq ki, 2022-ci il Dünya Çempionatının Qətərdə keçirəcəyinə heç kim fikirləşmirdi, ola bilər. Və yaxud bir ara hətta söhbət gedirdi ki, İspanya Çempionatının bir neçə oyunun Amerikada keçirilməsi. Söhbət ondan gedir. Məsəl üçün, İspanya Super Kubuğun oyunları Dubai'da keçirir. Pul. Pul, pul və yenə də pul. Hər şey pul eləyir. Hətta belə turnirlərdə belə. Təbii. Təbii. Və razılaşaq ki, bir ara UEFA-nın möhtəbər turnirlərinə seçmə mərhələnin bütün oyunlarda Sokar sponsorluq edildi və reklam növfəsi yerləşdirilmişdi. Və düşünürəm ki, məhz həmin nədə onun adı? Reklam paketinin müqabilində 4 oyunun Azərbaycana verilməsi, yəni Bakıya verilməsi də heç də az rol oynamayıb. Bu həm də o deməkdir ki, Azərbaycan bundan sonra həqiqətən də Avropa, dünya çempionatı deməkdir, amma hər halda Avropa çempionatına konkret olaraq ev sahibliyi eləmək barədə ciddi düşünsün. Mən niyə bunu deyirəm? Müəyyən standartlar var, amma nəzərə alaq, biz ərazini işğaldan azad eləyəndən sonra dərhal orada başladıq aeroportlar tikməyə. Bəli. Və bu, bizim gücümüzü göstərir. Biz əgər belə qısa zamanda aeroportların, özü səviyyəli aeroportların tikilməsinə əl qoyuruqsa, niyə görə də bunlardan sonra stadionlar tikilməsi, niyə görə də... Düşünürəm ki, biz yenə də bu yeni yetmələr gənclər arasında dünya birinciliyindən başlaya bilərik. Amma o ki, qaldı iri turnirlər, biz 2 il bundan əvvəl Avropa Ligasının finalını Bakıda keçirdik. Söhbət ondan gedir ki, həmin il biz hətta Çempionlar Ligası finalı keçirməsi üçün də sifariş vermişdik. Təəssüf ki, Vanda Metropolitana onda bizi qabaqladı. Hətta mənim belə analizimə görə o vaxt düşündüm ki, bunun baş tutmamasının yeganə səbəbi var. Yeganə səbəbi o idi ki, UEFA 2 il ardıcıl olaraq finalın keçmiş SSR-i ölkəsində keçilməsinə razıq verə bilməzdi. Çünki bir il əvvəl 2018-ci ildə bu final baş tutmuşdu Kiyevdə. Ona görə. Mən düşünürəm ki, bunun səbəbi yeganə oydu. Amma biz indi 2021-ci ili yaşayırıq. İnşallah hər şey yaxşı olsun, salamatlıq olsun. İnfrastrukturla inkişaf eləyənə kimi 2030-cu ilə kimi biz Çempionlar Liqası finalını Bakıda görəcəyik. Bəli, niyə də yox? Heç fikirləşərdim mi, İlqar? Onu bundan əvvəl ki, biz... Mən daha demirəm də Qarabağın Çempionlar Liqasında oynaması və düşlərimi biz olur hələ. Biz Avropa Ligasının finalını başda görəcək, heç vaxt fikirləşəməyəcək. Yox. Və biz indi təsəvvür elə, Allah qoysa bir 10 ildən sonra stadionda baxacaq, yadıma gəlir, 2021-ci ildə biz Real TV-nin studiyasına oturub bu barədə danışmışdım ki, 2030-cu ildə kimi Çempionlar Ligasının finalı başda olacaq. Bu da gəldi, çıxdı həmin an. İnşallah. Onda hər bir halda bu çempionatda, bu turnirdə Bakını fenomen kimi qəbul eləmək mümkündür. Özünü dedin ki, 3-cü şəhər kimi Bakını göstərirlər. Niyə də yox? Çünki mən bir qədər... Otellər var. Var. Nəqliyyat infrastrukturu qaydasında. Nəqliyyat infrastrukturu var. Turizm üçün gözəl şərait var. Hər şey varsa niyə də yox? Avropa çempionatının özündən, qrup mərhələsindən, mən final mərhələsinə də getmirəm. Qrup mərhələsindən nə gözləyirsən? Final mərhələsinin qrup oyunlarını. Gözəl oyun. Gözəl oyun gözləyirəm. Məsələn, mən niyə deyim? Çünki ümumiyyətlə, qruplara baxanda elə komandaların adlarını görəm ki, belə fikirləşirsən, adamda paxıllıq yaranır ki, niyə görə orada bu komandanın, bu ölkənin adı var? Biz yoxuq. Biz yoxuq. Makedoniya. Məsəl üçün, Makedoniya elə məsələ bizim yolumuzla gəlib çıxdı. Millətlər Ligasının... Bir başlamışdıq, belə deyək də. Yox, Millətlər Ligasının yolu ilə gəlib çıxdı. Hansı ki, UEFA məhz bu cür şərait yaradıb ki, Azərbaycan kimi razılaşır ki, aşağı futbol səviyyəsi olan ölkələr gəlib çıxsın Avropa çempionatına. Gəlib çıxdı. Gürcistan şansı vardı, alınmadı onda, amma Makedoniya gəlib çıxdı. Və Makedoniya kimi yığma var, hansı ki, bəli, bu çempionata baş ağrı ola biləcək, yoxsa yox, onu vaxt göstərəcək. Amma elə yığmalar var ki, məsəl üçün, Macaristan var.
O da belə o dişi qara atdı. Belə deyələr, onu da bir rus dilinə bir sözlə tərcümə eləsək. Bilinmir. İki turdan sonra artı biləcək. Hə, artıq üçüncü turda kim daha çox başarılı olacaq və kim hansı güclü komanda ilişə bilər ona görə. Deməli artıq bu tip çempionatlarda, turnirlərdə mütləq ağa, mütləq hakim, yo, mütləq yo, komanda anlayışı daha yoxdur. Adi F qrupuna bax. Orada 3 fantastik yığma var. Hansı ki keçən çempionatda ikisi finalda oynamışdı. Portuqaliya və Fransa. Və üstəlik onların da başında duran bir Almanya kimi Almanya kimi bir div. Oyuna çıx bu qrupda gör necə çıxırsan. Bu artıq finalın özüdür. Bəli, o ölüm qrupu yox, daha o cəhənnəm qrupudur. Həqiqətən onun adı cəhənnəmdir, ölüm deyil. Qrup mərhələsindən sonra həmin o final mərhələsi gələndə artıq burada biz əsl ölüm dirim oyunlarını görəcəyik, bu bəlli məsələ. Amma yenə də sən bir qayda olaraq həm biznes həm də ki gözəl oyun gözləyirsən. Gözəl oyunu etiraf eləyək hər halda Fransa, İngiltərə, Almanya kimi grantlar olan bir yerdə, Makedoniyadan, hətta Xorvatiyanın özündən artıq etiraf eləyək ki, Xorvatiyada həmin oyunçular ya qocalıb ya da yoxdur. Onların özündən hansısa bir gücdə oyunu gözləmək mümkündür mü? Yoxsa onlar da yenə o qapazaltı anlayışı vardı, yoxsa elə sadəcə olaraq yox, döyüb? Yox, Xorvatiyanı mən zəif saymıram. Amma hər halda Xorvatiya... İki turnir bundan əvvəli yadımıza salaq. Hə, dünya çempionatı ilə müqayisədə oynamaq lazımdır. Yox, niyə də yox? Niyə də yox? Amma bilirsiniz, turnirin reqlamenti elədir ki, 6 qrupdur. 6 qrupda ilk 2 yer tutan komandalar növbəti əməliyyat çıxır. Üstəgəl, 3-cü yer tutan 6 komanda arasında ən yaxşı nəticə göstərmiş daha 4-dü. İndi başqa bir şey fikirləşək. Gəlin, belə danışaq. Türkiyə yığma komandasının yer aldığı qrupa baxaq. İtaliyadır, Türkiyədir, Wales və İsveçsə. Buradan ikisi nəqdi çıxır. Buradan ikisi nəqdi çıxır və bir yaxda deyim F qrupundan. Almanya, Portuqaliya, Fransa və Macaristan. Oradan Macaristan saymayaq da. Heç kimi Macar azarkeşləri məndən üzr istəyir və üzr istəyirəm mən onlardan. Bu üç komanda da realdir növbəti mərhələsi var. Təsəvvür edin, burada məsəl üçün də iki komanda çıxır. Portuqaliya, Fransa və yaxud Fransa, Almanya və yaxud Fransa, Almanya, Portuqaliya çıxır. Üçüncü komanda çıxa bilmir o həmin ən yaxşı 4 komanda arasında. Amma bu tərəfdə İtaliya ilə US çıxır. Bu, biraz düşünmə olar ki, qardaş, bu biraz düzgün deyil, sistem düzgün deyil, 24 komandalar. Bəlkə 32 komanda olsun, amma 32 komanda olandan sonra da daha zəif ölkələr gəlib çıxa biləcəklər. Bəlkə ilə 16 komanda daha yaxşıdır, daha güclüdür. Onda da fikirləşəcəklər ki, niyə o zəif komandalar haqqında? Hələ də eksperimentlər deyil. Bilmirəm, görək də, hər şey komandaların hazırlığından asılı olacaq, yenə də deyirəm. Amma digər tərəfdən Portuqaliyanın, yenə deyirəm, Fransanın və Almanya yığma komandası hansı ki favoritlər sırasında top səviyyədədirlər, onların işi çətin olacaq. Mən minnətdarım sənə. Çox sağ ol. Axşam saat 11-də, 23:00. İnşallah. Rusiya, Belçika, ikimiz bir yerdə qayıdırıq. Həmişə yazar ki, comeback, əsl comeback də həqiqətən də. Köhnə qvaziyada deyirlər, yeri gəlmişəsənə xəbərin olsun. Azarkeşlər də öz fincanlarını və armudu stəkanlarını hazırlasınlar. Fasilədə bir fincan çay və ya qəhvə də olacaq. İnşallah görüşürük. Uğurlar. Futbol şərhçisi Asif Bağırov Real Intervivdə qulağımız idi və yaxın, onu dəqiq deyə bilərəm ki, yaxın bir ay ərzində Asifin üzü həmişə güləcək. Səbəb çox sadədir. Futbol başlayıb, böyük futbol və ələr xüsusda Bakıda oyunların keçirilməsinin ləzzəti tamam başqadır. Fərq eləməz hansı komanda Bakıya gəlir və fərq eləməz hansı komanda Bakıya gələcək. Əsas odur ki, gözəl bayram dəqiqdir və o bayramın ləzzətini çıxarmaq lazımdır. Salamat qalın, əsas odur.